Ha. İndi əvəzliyin hələ birinci hissəsindən biraz qalmışdı deyəsən. Oradan başlayaq səhvlərimizi verim. Yəqin ki gedib keçən dəfə məsələn çoxlu səhvlərimiz çıxmışdı. Gedib baxdıq. Əməlim, onun çoxunu baxdıq da keçən dəfə. Bir dənə axırlarda qalmışdı baxmadıqlarımız. Deyirəm ki o çoxlu səhv edənlər var idi. Dedim ki məsələn tam qavramamışdınız. İndi dərsdə bütün səhvlərə baxdıq. Yəqin ki dedim başa düşdünüz. Bir də gedib səhvlərinizə baxın. Elə bir yenidən işləmiş kimi. Deyirəm, ümid edirəm ki, həmin şəxslər baxıb da səhvlərinə. Onu demək istəyirəm. Okey, başladıq deyin. Ha, neçəncədə qalmışdı keçəndə? 70-də deyəsən qalmışdıq. 70-ə. 70'den evvel bir tane sualım var. Mən işlememiştim. Bir de ona bakabiliriz. Buyur. 49 bir de 43. 43 ile 49. Öyle. Saniye. Ha. 43'da deməli yaxşı görünüb böyüdüm. Yaxşı deməli. Aha. Ümumiyyətlə, əvəzliklərlə bağlı testlərdə həmişə deyirəm ki, birinci növbədə isim axtarın. Boşluqdan sonra isim var mı ya yox, verilib. İsmin qarşısında sadəcə hansı əvəzliklər olurdu? İsimlerin işlenen yerliler. Aha, onda deməli, yours, mine, müstəqilləri atırıq. Qalır A, B, C. Cümlənin sonunda da ümumiyyətlə isim yoxdur. İsim olmayanda da yəli yatırıb. Çünki cümlənin sonunda yəli işlənilməz axı. Onda her gedir, qaldı nə? His. My his. Çünki his həm onundur, həm də onunkudur. Həm yatırıb, həm də müstəqil yəlik. Aydındır. Bəli. Sonra bir de 49 dedin. Bəli. 49'da trousers. Boşluqdan sonraya baxalım ki cəm isim var. Cəm isə nələr atar Rizvan? Təkləri atar. Tək olanları sizə atarıq B gedər. B-də zisk etdim. Sonra ikinci tələbə baxıram ki, cümlənin sonunda Z şəxs əvəzi işlənə bilər. Xeyr. Z ilə yedi gedər. Aha, qaldı itlə Z. İt və Z arasında qalanda biz o obyekti tapanda hara baxırdıq? Hansı şəxs olduğunu bilmək üçün. Mənim trousers canlı, cansız deyil. Mən it götürdüm, səhv çıxdı. Yo, trousers baxırıq bəli trousers. Trousers cəm isimdir axı. Həmişə cəm isimdir. Həmişə cəm isim, cəm isminə ilə əvəz edirik zəmlə. Onun canlı cansız olmasının fərqi yoxdur. Canlı cəm isimdə olsa Z isimdir, cansız da olsa Z isimdir. Aylin, çox sağ ol. Bilmirəm. Məndə deyil, Monika. Sonra 92-93. Müəllimə, məndə 73 var. 73. Deməli, yenə the book I want to read. Cümlənin sonunda yəlik ola bilməz demişik. Çünki isim tələb edir. Onda deməli, mayna, itsə atırıq. It apostrof S də cümlədə harada işlənir dedik. Cümlənin əvvəlində. Bəli, yalnız cümlənin başında müftəda yerində olur. Onda anı da atırıq, zeminlə it qalır. Yenə eyni tiplidir. Bunu tapmaq üçün hara baxırıq bu obyektin şəxsini tapmaq üçün? Təkdə it olur onda. Əvvəlki cümlədəki ismə buka baxırıq, tək isimdir deyə itlə əvəz edirik. Aydındır? Hə, bildim. Hı-hı. Sonra? 70 var, müəllimə. 70 neçə? 4? 77. 77. Ümumiyyətlə, myself, yourself, himself, qaydış əvəziklərini tapanda hara baxıb tapırıq? Nəyə əsaslanırıq? Xitaba baxırıq. Əslində müfəqsə baxırıq, bəli, you-dur. You olanda hansı qaydışlar olurdu? Yourself. Yourself, ya da yourself. Sonra baxıram ki, bu kitab verir. Yəni, kitab verdiyinə görə people's, ona görə yourself-ı seçirik. Aydındır. Niye məlumə yol selvisi seçdik? Pupils'a görə, çünki cəm xitabı verib bizə. Şagirdlər siz edin deyir. Desəydi ki, John, çəksəydi, onu da sən nəzərdə tutacaqdı da yurda yəndi. Onu sən et, yourself olacaqdı. Sonra? 87 var məndə. 87. Deməli, she always gives me a lot of good. Dəqiqa. Advice. Həm, yenə bax, yerinə görə əvəzlikləri ataq.
Zey, nə vəziyyətdə? Sonda dey. Şəxsdə, sonda olabilir. Sonra, cümlənin sonunda başqa, zeyrinin its, yəni kəvəzikləri işlənə bilməz, isim tələb edir. Yenə it və zem arasına qaldım. Hansı ismə baxaraq seçirəm bunu? Özünün cümlədə. İndi burada advice tək götürür, yoxsa elot var, of. Yox, elot olur. Advice sayılmayan isimdir. Sayılmayan isim qabağında istənilən qədər kəmiyyət olsun, onun dəyişmir də, yəni başa düşdün. Advice sayılmayan isimdir. Sayılmayan isim nə ilə əvəz edərəm? Təkdə axa, itlə. Aydındır? Məlumə, yet. Səsən qırıq deyəsən cavab. Necə? Yedi, deyəsən cavab yet çıxıb. Ədə yedi cavab. Çünki advice təkdi sayılmayan isimdir. Elotofun ona dəxilisi yoxdur. Cəmlənib mi advice? Xeyir. Cəm deyil, təkdədir. Təkdədirsə itlə əvəz edirik cansızdan. Hə, bildim. Amma məsələn, advice-in yerində bayaqı kimi trousers olsaydı, zəm olacaqdı. Hə, fərq yox. Cəm isim olsa zəm, zəm, tək isim olsa. Sonra? 92-93. Hə, bunlar əslində burada bu tiplərə baxmışdıq. Deməli, bax, apostrof ayrıbdır ki, ismim. İki ismə gələ apostrof yaxud da hər hansı bir sözünü ayırırsa, yəni buradakı işarə vəziyyət kəmiyyətdə öz yanında duran ismə aiddir. Yəni arxeologist cəmdir deyə bu arxeologlar deyir. Zətlə disatırıq, çünki təkdir. Cümlə vergüllə ayrılmış bu tipli sual cümlələrinin sonunda, ikinci hissəsində şəxs deyilir. Bu şəxsə vəziyyətini də özündən əvvəlki cümlənin mübtədasına görə təyin edirsən. Mübtəda da dedik ki, hansı tələf sayılır? Apostrofdan sonraki isim, yəni ikinci isim. Expedition-da tək isimdir deyə nə ilə əvəz edərik? İtlə. İt. Y-də Z-yi, A-da da Z-yi atırıq, qaldı B. İndi 93-ə baxmayaq ona, eyni şeydir. Hə, də yenə də burada geologist cəmdir, atırıq. Cəmdir. Elə bil, bu işarə vəzini birinci ismə, sondakı şəxs vəzini də ikinci ismə görə tək edirik. Axı, hə, mən sadəcə ikinci tərəfə uyğun tapmağa çalışırdım, ona görə səhv olurdu. Məlim, bəs burada mübtədə olan tərəf cəm olsaydı, onda biz anı götürərdi, yoxsa yeni, ya 92-də deyirəm. 92-də aynan ikisi də düz olardı onda. Hə, o zaman ikisi də doğru olur, hə? İkisi də doğru olardı. Belə, sonra? Səhvimiz başqa. Siz reading işləməmsizsə? 113-114. 113-114-ə qədər var səhv edən. Elmi əlməmə. Uşaqla mənə səsim qırılır. Başqa mikrofon açıq olanda hə. Elmə səsiniz qırılır. Axı, məndə internet tanıdı. Sizin səsiniz, məsələn, Rizvan niyə qırılmır? Rizvan səsi qırılmır. Amma bir iki qız var ki, onlar danışanda Zeynəb idi, deyəsən. Lamiyə kimdirsə, onun səsi qırılır, məlim. O da mikrofon açıqında sizin səsiniz qırılır. Amma belə, indi məsələn, heç kəs açıq deyil, mənim səsim təmiz gəlir. Bəli, bəli. Bəli, bəli, məlimə. Hafizu, onda şeydir, kimdə səsim qırılırsa, məsələn, o özü danışanda da qırılırdı, onun internetindəndir. Çünki mənim internet tamdır, bizdə problem olmur Wi-Fi-da. Deyiləm. Deyil, amiyyə internet pisdir, deyə çıxdı, internet atıb təzdən gəldi. 113-114-də qədər kimsə dedi, deyəsən, səhvim var, dedə, hə? 111-də məlumə məndə, 111. Həbəsini arada gedir, pəri. İndi gəldi. 111. Boys, you're innocent. Deməli, burada nə edirik? Sırf cavablara baxır. Çünki mübtədanı da burada verib. Qayıdış əvəzliyini də burada verib. Ona görə siz sırf cavablara baxırıb. Yenə xəbəriq məlumə. Zey olanda hansı qayıdış olmalıdır? Zəm salvis, yenə attıq. Sonra, burada əslində bizə verib ki, yuh, buna əsasən, deyir, siz günahsızsınız. Sizin, deyir, hüququnuz yoxdur özünüzü ittiham etməyə. You, buna əsasən verməli. You-dur deyə Zeynə V-lər attıq, xitab verib bizə. Qaldı you yourself ya da you yourself. Əslində, ikisi də ola bilər. Amma bizə xitab verib ki, oğlanlar siz günahsızsınız. Cəm xitab olduğuna görə yourself-i seçəcəyik.
Başa düşdüm. Məlmə xitablarda ancaq yu bir də yu ilə işlədirik. Yo, yu xitab deyil. Yu sən ya da sizdir. Sən desə yourself-dir, siz desə yourself-isdir. Onu da ikisi arasında qalsın. Çünki orada bizə xitab verəcək. Xitab bu cümlənin əvvəlində vergüllə ayrılaraq verilmiş isimdir. Aydındır. O da bu cümlədir deyə yourself-is olur. Çünki məlumət çoxunda testlərin xitablarda you yourself ya you yourself işlənir. Ona görə dedim xitablarda you ilə işlədirik. Yoxsa başqa vəzlikdə olur. Xitab necə deyim? Xitab əmr cümləsində olur da. Çox vaxt əmr cümləsi əsasən feillə başlayır. Bəzən şey gəlir you ilə də başlaya bilər. Sən et siz et. Çünki onsa əmr cümləsi də sənə və sizə müraciətlə deyirəm də deyilir onsuz da. Bilmiyorum. Nədir? Burada əmr cümləsi deyil pəri. Mübtədə you-dur. You-dur olanda ya yourself olur, ya da yourself-is olur. Onun da ikisi arasında qalanda sən cümlənin başında duran ismə bax, boyza bax. Cəmdə deyə yourself-is olacaq. Hə, bildim. Çox sağ olun. Okey, sonra 113-114 deyildi. Bayaq ki, kimidir bu 92-94? İndi pəri, bayaq zəhlədim. Səncə indi burada hara baxırıq? Woman's sense. Mən bu şiarə vəziyini woman-a görə yoxsa sancı tərəfə baxırıq? Sualı verəməzdir. Bəli, birinci ismə baxırım. İndi mən izah edəndə amma mikrofonları açmayın ki, deyirlər qırılır. Woman təkdədir deyə Zeus-la zis atırıq. Sondakı şəxs əvəziyini də nəyə görə təyin edirdik? Pəri. Sonsa görə təyin edəcək, ikinci tərəfə görə. Cəmdədir deyə onda bir dəqiqə. İt atırıq. Zem də olmur, çünki cümlənin sonunda obyekt yox, şəxs əvəzi olacaqdı. Bu vergündən ayrılmış sual cümlələrində. Zem obyekt idi, atırıq. Qaldı, D variantı. Aydındır. Kimdir bu? 113-114. Mənim. Ha, elə bilən pərindir. Mən dedim, əşitməriz. 130. Bir dəqiqə 114-də də baxmalıydıq da. Mən o da o tipli deyə baxmayaq, aydındır artıq. Tamam, yaxşı. 130? Bəli. 126 müəllimə. 126. Tamam, Alice, nephew, suspected into the case. Deməli, burada müqtədə hansı tərəf sayılırdı? Apostrofdan əvvəlki, yoxsa sonraki bayaqda dedik? Əvvəlki. Sonraki. Deyir, Alice'in bacısı oğlu, qardaşı oğlu kim? Apostrofdan sonraki isimdir müftədə uşaqlar, yadda saxlayın. Altından xət çəkilmiş sözü əvəz edin deyir. Müftədə də nefiyyidir. Müftədə yerində olan ümumiyyət ismi hansı əvəzliklə əvəz edərik? Şəxs əvəzliyini. Direkt his getdi. Nefiyyə kişi cinsidir. Bacı oğlu, qardaş oğlu deməkdir. Ona görə şeyləri atırıq. Kişi cinsini hi ilə əvəz edir. Düzdür mü? Spectacles olduğuna görə cəm ismi. Zim. Nə ilə əvəz edərik? İt yox, zəmlə qalırdı. 127. Bəli. Jack və Jane, iki nəfərin adını çəkirsə, hansı şəxs əvəzləyirik? Zey. Kim kimsə və kimsə onlardır, biz deyil. Biz budur, Jack və mən. Jack and me desəydi, onda bu idi. Amma iki nəfərin adı Zeydir. Bu illəri atdıq. Niz tək adamdır da. Ona görə zəmi də atırıq. Tək adamı zəmlə əvəz edəməliyik. Nis nədir? Bacı qızı, qardaş qızı. Aha, qadın cinsidir. Qadın cinsini himlə yox, hörlə əvəz edirik. Ona görə cavab yedir. Aydındır. Ben onda çaşmayayım. Şey, onları salır. Nefiyyü, bacı oğlu, qardaş oğlu. Nis, bacı qızı, qardaş qızı. Kazın ama kuzənlər. Kişi də ola bilər, qadındır. Çünki bacı o, bir bu oğlu, bir bu qızı hamısı gedir. Məlumə, onda belə cümlələrdə tərcüməni, yəni mütləqçə bilməli işdə. Him hör arasında qalandı bir pəl, jünisi bilməlisən. Sonra? 128 var məlumə məndə. Deməli, buradakı mütləqçə qayda şəvəzini tapanda dedik ki, onu nəyə səslanarak tapırıq? Müftədaya. Müftədalara görə. Müftədə də John və iki nəfərin adını səkirsə, cəmdir də bunlar. Kimdə onlardır. Onlar. Zemselvis. Sadəcə Zemselvisi seçə bilərik qaydışlar. Bir də Ası da seçə bilərik də. Bizi günahlandırdı, özlərini günahlandırdılar. Aydın da. Məlmə 130-a baxmayaq. Elə əvvəlkindən də və mənə aydındır.
Özü başa düşdünüz də bu 100. Bax, bu 130 tiplilər. Bəli, bəli, aydındır. Başa düşdü onun. Sonra bir də məndə 133 var. 133 deyəsən sonuncuydu burada. Ha, bu biraz şey. Deməli, əslində biz qaydış əvəzliyini tapanda dedik ki, nəyə əsaslanaraq tapırıq? Müftədə. Müftədaya. Müftədə də yudu. Yu olanda dedik, yourself da ola bilər, yourselves da. Biz amma xitab verib. Virgül cümlənin əvəndə ayrılırsa adam adı yaxud da canlı cəm isim, ya, canlı isim. Bilin ki, o xitabdır. Uşaqlar, siz istəyib istəmirsiniz, siz niyə istəmirsiniz? Cəm xitabdır deyə, deməli sadəcə yourselves olmalıdır. Amma 5 deyə bir cavab yoxdur axı burada. Ona görə biz müftədəyə görə tapmasaq qaydış əvəzliyini, feildən sonraki digər isimə baxaraq tapın. Digər isim nədir? Kollektiv. Kollektiv, kollegadır da, iş yoldaşı. Kişi də ola bilər, qadın da ola bilər. Üçün şəxsin təki qadın və kişi kimdir? Odur da, onun özü. Qadın, himself, herself, bir üçün. Başa düşdünüz? Bildim mən. Yəni, yenə də deyirəm, bax, müftədəyə görə tapa bilməsək, feildən sonra duran digər ismə görə tapırıq oradakı qaydışı. İsmə ya da vəsəyə görə. İndi keçdiyi negativə. Daha doğrusu negativ, indefinite, defining pronouns. Mən indi hələdən bir şey soruşacağım. İndi sual cavab verin. Məli, bu ipucularını əzbəriyib yazmışam. Ona görə sual cavabda iştirak edə bilməyəcəm. Elə ipucularını soruşacağım. Deyil əsas, dərinlə məsələ soruşmayacağım ki. Hə, əvvə. Elə Rizvan, sən de görüm hansı vəziklərdən sonra of işlənmir? Törəmələrdən, nandan, sonra adres, adresdən sonra, bir də elsdən sonra. Aha. Evridən sonra. Hə, bir də evridən sonra. Evri, es, hə, hə, bildim. Evri, adres, no, törəmələr. Sonra Nigar Baharçinova var burada. Danışa bilirsən Nigar? Bəli. Aha, hansı vəziklərdən sonra isim işlənmir? Ümumiyyət isim gələnməz. Azəs. Sonra? Törəmələr. Törəmələr. Aha. Kömək edin. Nan. Es, nan, azərs, törəmələr. Aha. Azərs, nan, els, törəmələrdən sonra isim işlənmir. Sonra Aytac Abbaslı. Danışa bilirsən? Bəli, müəllimə. Hansı əvəzliklər müstəqil işlənmir? Mütləq isim tələb edir özündən sonra. Mütləq isim tələb edir. Evri, azə, no. Aha. Mor. Yo, mor var orada. Mor qalıb hələ orada. Əslində, moru da yadda saxlayın. Bəli, müəllimə, mor var. Əslində, düzdür. Elə moru yadda saxlayın. Dimdons da mor isim tələb edir. Amma əslində, mor müstəqil işlənə bilir. Əsas evridir, no da azırdır. Bir də enidir. Enidir. Sam, sam da daxil idi, amma sam dedim ki, müstəqil şəkildə hara da işlənə bilər? Müqtədar rolunda olsa. Müqtədar rolunda müstəqil ola bilər. Okey, sonra Orxan, danışa bilirsən? Orxan hiç mikrofonu açmıyor, gündə gəlir. Salam, müəllimə. Salam. Orxan, hansı xəbəri təkdim? Öyrəməsən? Yox, müəllimə, mən bu kursun qayda kitabından oxudum. Sizin şeyə baxdım, yəni belə deyək də, o video dərsliyə. Orada başa düşə bilmədim dərsi. Yəni, uyğunluq yarada bilmədim də, kitabla onun arasında. Yox, o şeydir, siz mən atdığım PDF-ə baxmısan sən? PDF-ə? Ha. Bu kursdan aldığım qayda kitabı mənim həmən PDF deyildi. Yəni, baxmamışam, heç yəni ki, eynidirlər, yoxsa yox. Təzə qoşulmuşsan, qoymuyorsa bu qrupa? Təzə qoşulmuşam, bəli. Hə, bildim sən hansı oğlansan. Şey, bəs məsələ PDF atmadım, öz PDF-imi izah. Sən dediyini başa kitabla o arasında uyğunluq yaradamadın, yaradamayırsan da. Çünki mən kitabdakı qaydanı verməmişdim ki ekrana. Mən öz yazdığım qaydanı vermişdim ekrana. PDF rahatdır. Hə, onda bilmirəm. Yəni, mən elə bildim, eynidir, ümumiyyətlə baxmamışam. Sonra kitabı oxudum. Kitabdan da gördüm, yəni elə bir şey yoxdur yəni burada. Testlərlə ümumiyyətlə uyğunluğu yoxdur onun. Doğrudan, yəni bu testlərin qayda, o kitabdakı qaydanı oxuyub testləri ilənmədin. Məsələn, birinci sual var, birinci sualı mən tapamadım. Orada boş olsayım gedə bilər testlər. Acıq testləri, amma məsələ qayda mən yazarsan, edirsən sonra. Məsələ qaydanı yenidən atım, yaxşı?
Oldu mənimə. Baxaram bir də. Görüm, əgər yoxdursa, zəhmət olmasa yenidən atarsınız. Ümumiyyətlə, kitab verilib. Özüm, öz qaydalarım əsasını izah edirəm. Yəni, pdf verim ekrana. Onların hamısını özüm yazmışam. Onun əsasını izah edirəm. Yəni, kısa keylər olsa daha rahat olar. Ben işte çok uzun yazıyorum. Mən də soruşuram. Onların hamısı kısadır, konspektlərdir. Ən sonda. Aydındır. Ayşe, Ayşe, niyə qaldırdın? Müəllim, mən bir sualım olacaqdı. Bu what do which-dir. Daha sonra ismi yəli halıdır. Onlardan sonra biz həm Azəni, həm də moru qeyd edirdik. Da, yəni what which ismi yəli halı, yəli kəvəziklərindən sonra isim gələrsə əgər, ortada sadəcə azır işlədə bilərik. Amma uşaqlar, kəmiyyət sözlər dedik, sandı, enidi, menidi, nodur, rəqəmlərdir. Bunlardan sonra isim versə ortada nə ola bilər? Mor olur. Mor da ola bilər, azır da ola bilər. Azır da ola bilər dedik. Bir dəqiqə bu dediyimi soruşum. Uşaqlar, kim desin? Aşədə görüm, sən hansı əvəziklərin xəbəri təkdəmişəm? Həmişə xəbəri təkdə olan, deməli, azədi özündən sonra tək isim gələndə. Yox, deyə bilməliyik. Azərcan da gələ bilər. Ənazədim. Daha sonra ənazədə də belədir ki, elə bil onun da bir xüsus istisnası var idi. Üzünə sonra. Azər anazərə soruşmuram. Sən qısa konspektdə yazdım, xəbəri tək olanlar. Də, nam. Onlar deyirsiniz. İç, evrək. İç. Eyzə, neyzə. Törəmələr. Törəmələr. Zeyzə, maç. Eyzə, neyzə. Onlar. Nam. So, yaxşı, indi mən deyim tam. Orxan, each, every, either, neither, and after, none, töləmələr. Bir də ki, yalnız sayılmayan isimlərlə işlənən kəmiyyətlər hansılar idi? Much, a little, little. Onlar xəbəri təkdə istəyir də, Cəfər Əmrəmsə. Bəli, həmişə təkdə olur bunların xəbəri. Töləmələr həmişə xəbəri təkdə istəyir. Bəli, həmişə təkdir. Şeydir. Günel Pənahova, hansı əvəziklərin xəbəri cəmdir? Yəni, xəbər cəmdə olanda nələri seçirik? Danışa bilirsən? Ol, boz, sam. Aha. A few, few, several. Others. Bir də others. Bir də others. Bir də many. Ol və samdan sonra necə isim işlənir uşaqlar? Ol və samdan sonra. Cəm isim. Gələ bilər, sayılmayan da gələ bilər. Ona görə onların xəbəri yanında duran isimdən asılıdır. Cəm gəlsə cəm, sayılmayan gəlsə tək xəbər. Ənazırdan sonra necə isim işlənir? Ənazır. Tək isim. Sayılə bilən tək isim. Say bildirəndə cəm də gələ bilər. O heç. Yəni, onu, ümumiyyətlə, o demişim ki, o ehtimal ümumiyyətlə imtihanı üçmə faizi, 1-2 faizdir. Ənazırdan sonra sayıla bilən tək. Azırdan sonra? Sayıla bilən mayan. Sayıla bilən ya da ki cəm gəlir. Ya da cəm gəlir düzdür. Z azırdan sonra Z azırdan. Ümumiyyətlə isim gəlmir orada, birbaşa xəbər gəlir. Yəni xəbər olur. Yo, həm sayılan tək, həm sayılan tək, həm sayılan cəm. Düzdür uşaqlar, bax indi bir dəqiqə mən indi siz deyəndən sonra da mən deyim. Z azırdan sonra istənilən isim gələ bilər. Z azır girl, Z azır girl, Z azır money. Tək də cəmdə sayılmayan da. Azırs amma üstəqildir. İsim işlənə bilməz. Nəysə, indi keçək. Mən də hazırdım. Hə, ay müəllimə, mən bir şey başa düşmədim. Biz burada ifuçlarında yazmışdıq. Al, boz, sam, azə. Bu cəm xəbər tələb eləyir. Ancaq burada qaydada samdan eyni də yazanda sayılmayan isimdən tək xəbər yazmışıq. Cəm isim olanda cəm xəbər yazmışıq. Bu cəm olur tək. İzahda da dedim, axı dedim ki, bəli, cəm, çox olçun gittim deyil, cəm xəbər görəndə sam falan götürülür də. Mən də onu dedim, axı dedim ki, bəli, cəmdə, amma ki, ol və sama diqqət edin. Ol və samdan sonra sayılmayan isim də gələ bilər, cəm isim də gələ bilər. O sam mani desə, xəbəri təkdir. Sam book desə, cəm. Hə? Necə? Onda ismə baxırıq da, testdə işləndə birinci ismə baxırıq. İsim verilibsə yanında ismə baxırsınız. Müstəqil işlənəndə amma çox vaxt xəbəri cəm kimi götürülür burada. Ha, yaxşı. İndi səhvlərimizə keçək, deyin səhvlərimizə. 22-23. Müəllimə 8. 22-23. Bəli. 22-23-ə qədər varmı səhv edən dalaqaya? Müəllimə 8. 8-ə baxaq. Bax,
Dedik ki, əvəzlik testlərində 3-4 nüansa diqqət edirik. İpucu, birinci, boşluqdan sonra baxırıq, isim varmı ya yox, of varmı ya yox. Onlar da olmayanda nəyə baxırıq? Xəbərə. Deməli, indi görürüm ki, isim yoxdur boşluqdan sonra. Deməli, nələr atmalıyam? Evrini, nonu, enini, samı. Çünki bunlar özündən sonra nə tələb edir? İsim tələb edir. Dəqiq işlənən əvəzlik deyil. Qaldı da isim var. Aydındır. Yəni, müəllimə, çox sağ ol. İstəyən qarşında kimsə gördüm. Belə, sonra 22-23-ə qədər başqa var səhv edən. Müəllimə, 2-yə baxa bilərik. Mən də internet kəsildə çıxdım. 2-yə, 12-yə? 2. Hə, 2-yə baxaq. Sam necə cümlələrdə işlənirdi dedik? Sam və Samın törəmələrin. Təsdiq cümlələrdə. Pozitiv cümlələrdə. Eyni və eyninin törəmələri isə? Sual və inkar. Sual və inkar cümlələrdə işlənir, düzdür. Deməli, didn't have. Xəbər inkardır deyə Sam'a ataq. İnkar xəbərdən sonra Sam gələ bilməz. Sonra no ilə nothing atırıq. Çünki inkar cümlədə, bir cümlədə ki, inkar ola bilməz. Bu qaldı beynə ye. Enini də atırıq. Niyə? Niyə atırıq enini? A, yox, üzr istəyirəm. Əksinə dedim, əksinə. Görürəm ki, burada bread, isim gəlib boşluqdan sonra. Evet. Qabağında da nə işlənə bilməz? Törəmə. Törəmə işlənməz. Ona görə qaldı ye. Ha. Sonra? 21 bilmə məndə. 21. Bunu dəstə də izah eləmişdik, xatırlayırsınız əgər. Sites. Birinci baxıram ki, isim varmı? Yox, var. İsim site var. Nə deməkdir? Bağ deməkdir? Yox, yox deməkdir, sağ. Site tərəfdir, tərəf, yön. Hə, aha. Ha, isim gəlib. Dedi ki, hansı əvəzlikdən sonra isim işlənmir? Hazırdan sonra işlənmir. Hazırdan sonra isim gələ bilməz. Site cəmsindir, indi təklər atırıq. Hansı en azı ola bilməz. Hiç ola bilməz. Və Evri də ola bilməz. Evri, azer, nazer, en azırdan sonra yalnız sayıla bilən tək gəlir. Qaldı nə? Boz. Sonra 22 demişdiniz deyəsən. Mən bilirsiniz nəyə qarışdırdım onu. Samdan enidən sonra isim gəlməlidir. Bir dənə bu 22-23-də ona görə qarışdırdım. Yox, ofa görə baxırsan birinci. Of var, boşluqdan sonra. Hansı vəziklərdən sonra of gəlmirdi? Törəmələrdən sonra. Anybody, anyone. Evridən sonra törəmələrdən. Place var, bax. İsim var. İsimin qabağında da nə işlənmir yenə? Yenə də törəmələr işlənmir. Tərəfdən də anything törəmələr atdı, qaldı. Yəni. 23-də o şəkildə. İndi 23-ü səndir. Kimin səhv idi bu? Sibelin? Yox, mənim. Nəsə, kimsə burada adını görmədim. Desin. Mənim. Hə, de. Lamiyə. B-ni çıxırıq, S-ni çıxırıq, D-ni çıxırıq, Y-ni çıxırıq, A variantı qalır. Düzdür, of, of var deyə, törəmələrdən sonra of işləmir. B, S, D, Y. Hamısı törəmədə, atdıq qaldı, A. Bu ən rahat idi. Sonra? 26 var. 26-dan başqa kimsə nəsə dedi, nə dediniz? Dedim, köşk qəbulda da belə düşər. Hə, inşallah. Birinci tur dərsini yaxşı düşmüşdü. İki tur olsa birinci tur ingilisdən asan sağlar, ikinci tur çətin sağlar. Çətin deyəndə o dərəcədə yenə çətin olmur. Burası biraz baş qarışdırıcı bir ki, nüans qoyurlar da. Mətini çətin salmışlar. Daha doğrusu ikinci turda imtihanı mətini çətin salmışlar. Elə bir söz salmışdılar, termin idi, heç kursdakı müəllimlər belə bilmirdi. Müəllimə, mən ingilisindən çox zəifəm. Yəni, sıfırdan başlayıram da. Çox qorxuram ki, birdən... Axı, minimum 5 yazmalısın ki, 5-dən aşağı yazmaqdan çox qorxuram. Sən də 5 qoymuşsan, qabaq var edər kimi. 6. Yox, mənim şey deyirəm ki, hədəfi 3 qat yüksəkdən tutun ki, ən azı, desəm az gəlbə bir qatına çata bilərsiniz. Yoxsa 5 qoysan, heçini yazamayırsın. 24 dediniz uşaqlar. 26 var, məndə müəllimə. Hə, kimin səhv idi? Pərim. İndi ben ne olarak təhlil edim? Bayağı ki, kimidir bu da? Ofa baxırıq, məlumə. Aynan deyilir. Məlumə, yorğundur da. O cəmbə deyində təkdə olan da S olur. Hə? İndi bu cəmb sayılır, hə? Yox, başa düşmək. Yox, bura tried birincisi xəbərimiz keçmiş zamandadır, deyildi var. Keçmiş zamanda olanda biz tək və cəm xəbər deyə ayıra bilmirik. Oca biz o təkə cəmə baxamırız. Biz nə edirik?
evrini atırıq. İndi sistemə baxa bilərik. Yox, ikinci tələbə baxsan. Yox, evrini də at da, B-də bax. Evridən də sıraf gəlmir. Sonra ikinci tələbədə baxıram ki, isim verməyib bizə. C-dəki evrini atıram. Çünki evri müstəqil deyil, isim tələb edir. Onda Y olur, ə? Çünki bəli. İsim törəmədən sonra isim isim yoxdur. Müstəqildir. İsimsiz işlənir. Hə, o, isim yoxdur deyə, yəni törəməni götürə bilərik. Y variantı, hə? Bəli, düzdür. Sonra? Hə, 27 məlumə. İndi o kimdirsə, özü tanısın. Nəyə baxaraq təhlil edək birinci? İsmə baxdı, yəni isim var. Blame. Var. Yoxdur axı, blame. İdili fiil gəlib. Günahlandıracaq ki. Evri getdi. Ay, sağ ol. Evrini atdıq, çünki müstəqil deyil. Digərlərini ata bilmirik. Bunlar törəmələr də müstəqildir, ol da müstəqil ola bilər. Nəyə edirdik, dedim, əgər qramatik bir səhv olmayanda? Nəyə diqqət etməliyik? Yo, bir dənə ipucu demişdim, pozitiv, negativliyə. Negativdir, aha. Cavablardakı bütün cavablar pozitiv, bir dənə negativ cavab varsa onu seçirik. Yaxud, ikisinə. Nobody. Nədir? Nobody. Nobody, bəli. Çünki everybody, everyone, all, üçü də hər kəs deməkdir. Qaldı. Mən cümlədə bəs iki xəbər ola bilməzdi, axı. Ey, iki inkar. Bəli, yoxdur ki, bundan ayrılıb. Because-dan başqa cümlədir, bu başqa cümlə. İkincisi də bir cümlənin 5 dənə də xəbəri ola bilər. Leila came home, washed her hands and went to sleep. 3 dənə xəbər dedim. Evə gəldi. Məsələn, ikinci tərəf inkardadsa, birinci tərəf təsdiq olmalı deyilmi? Yox, o iki yanaşı cümlənin təsdiq və inkarlığının bir-birinə təsiri yoxdur. İkisi inkar da ola bilər, biri inkar, biri təsdiq də ola bilər. Fərqi yoxdur onun. Aydın, çox sağ ol. Belə bir qayda var ki, bir cümlənin daxilində iki inkar ola bilməz. Amma iki yanaşı cümlə, ikisi də inkar ola bilər. Aydındır. Belə sonra hara baxaq? Səhvlərdə. Sonra 38 məndə. 3 müəllim. Hələ 3-ü indi deyirsən sən. 33 yoxsa 3? 33. Ha, deyirəm, indiyə qədər. Ha. Rizvanın səhv idi. Rizvan. Səhv çıxdı. Da bilmədim niyə. Deməli, nəyə diqqət edirik birinci, Rizvan? İsimə. İsim olanda nəyə ataq indi, Rizvan? B gedər, hazır. A da gedərdi, bu da hazırsı da. Hazır. İsim işlənmir. Hazırsın əvvəlində, yəni Z artiklı onu yəni dəyişmirdi, o da gedir onda. Yox, sadəcə bir dənə fərqi var dedim. Dedim ki, əvvəlki cümlədə bizə rəqəm xatırlatsa ki, 5 qardaşım var, biri həkimdir, digərləri tutaq ki, müəllimdir desəm, onda D hazırsı. Sadəcə o müəyyən, qeyri-müəyyən söhbətidir, qutardı. Amma ikisindən də sonra isim gəlmir. İkisinin də xəbəri cam olur. Eyni xüsusiyyət yaşayırlar. Bəli. Okey. İndi, sonra nəyə baxaq? Problem cəmdir deyə təkləri ataq. C də gedir onda. C də ən hazır, Y də ən hazırdır, bax. Nasıl? Qaldı deyə. Həm də bir şey deyim. Məsələn, burada problems yox, problem olsaydı belə Y səhvim. Çünki biz demişik ki, ən hazır, zə hazır iki söz arasına girə bilməz. Niyə? Çünki artikllarına görə. Tamdan sonra artikl gəlməz də, ancaq of olsa gələ bilər. Tamdan sonra yox, ümumiyyətlə, ən azından da hazır, heç bir sözün arasına girmir. Çünki artikllar var. Buradaki isim təkdə də olsa, cəmdə də olsa, biz burada hazırsam, hazır olacaq. Aydındım. Məlmə, sizin PDF-də var idi, deməli, ən arz idi, bir də Z az idi də, yalnız müftədər olunda çıxış eləyə bilən. Aha. Amma azır işlənmir. Təkcə azır müstəqil ola bilmir. Azır özünün. Hə, Z azır amma ola bilər də, düzdür. Z azır ola bilər, ən azır ola bilər, azırsa ola bilər. Sonra neçə dediniz? 43. 38. Aha. Dərsə rekordu gedir, uşaqlar? Gedir. Hə, mütləq uşaqların çoxu qoşulmayıb çünki. Deməli, yenə kimin səhv idi bu? 38. Mənim. Pəri sənin? Sibir. Nə istəyir?
Kim dedisi mənim danışdı. Sibel, sən təhlil elindi. Görün, başa düşdün dərsin. Neyə baxırıq, bilicim? İsmə baxırıq. Aha, boşluğundan sonra mı set xəbər gəlib. İsim yoxdur deyə, ataq nəyi? Nobody'ni. Yox, nobody müstəqildir. Evrini. Evri. No, any. Bunlar özünə sır isim tələb edir. Yə, getdi. İndi qalanlar ama müstəqil ola bilir. İndi ikinci tələbə baxırıq. Words, isim verib bizə. Bizə nə edirik? Beyin atırıq. Nobody, no words. Bir cümlədə kinkar olmur. Qaldıq A-sı D-nin arasında. Digərlərində qrammatik bir səhv yoxdur. Onda nə edirik? Yenə pozitiv negativliyə baxırıq. Baxsaynə ikisi də pozitivdir. Somebody, some. Kimsə və bəzi sözlər. All, some. Hamı və bəzi sözlərdir. Amma A-da negatif. İki pozitiv cavab, bir negatif. Onda negatifi seçilir. Deyir, silent. Mən başa düşmürəm, 38-i. Yəni bu isimdən sonraki olar başa düşdüm. İkinci cümlədə niyə atdıq alacaq ona görə. Evren atdıq ki, isim tələb edir. Yə getdi. Sonra no, beyni atırıq ki, nobody now. Bir cümlə daxilində ki, inkar olmur axı. A, S və D qaldı. Ya tərcümə et, tab. Tərcümə edirsə. Ya da tutaq ki, tərcümə edə bilmədin. Görəm ki, S-də də, D-də də ikisi də pozitiv cavabdır da. Negativlik yoxdur. Amma A negativdir. Cümlədə bir neçə pozitiv cavab. Bir negativ varsa negativi seçirik. Yaxud da bir neçə negativ pozitiv varsa bir dənə onu seçirik. Başa düşdün Yasin? Yoxsa yox? Bəli, başa düşdüm. Ha, tərcüməsində də silence nə deməkdir uşaqlar? Sakit. Sakit. Sükut. Otaqda deyir, tam sükut var idi. Deməli, heç kim heç nə demədi. Nobody said any words. Bura. 43. 43-də. Mən bunu neçəyə qədər vermişdim? Deyəsən, hamısını vermədim. Eyvə, 60. 60. Ha. Relatives isimdim. Kimin? İsim. İsmin qabağında hansı vəzikləri atırdıq? Sualı verən şəxs. Anybody getdi. Aha. Törəmələri. Nobody də gedir. Somebody də gedir. Törəmələri atdı. Orada B ilə D-nin arasında qaldım mən. Sonra nə işlənə bilməzdi uşaqlar? No-dan sonra işlənə bilməyən əvəzi. İşlənə bilməz. No-dan sonra eyni ola bilməz. Sonra nə ola bilməzdi? Some. O, ola bilməz. Of ola bilməz, eyni ola bilməz və article ola bilməz. E, N, Z. Heç bir article işlənmir. Bir də no-dan sonra an hazır da ola bilməz. An hazır da an article daxil. Qaldığına görə B. Sonra... 46 məndə. 41-ə baxa bilərdik. Aha, baxaq. Kimin arxada sualı varsa desin. Gedə bilərik. Yəni, əgər... Burada bossla oğlu götürmürük xəbərinə görə. Van təkdədir. Yəm xəbər, həm də van. Yəni, burada van rəqəm kimi götürülür, yoxsa isim kimi götürülür? Keçən dəfə dedim sizə izahda. Demişəm uşaqlar. Dedim ki, van... əvəmdə əvəzlikdir. Van görəndə rəqəm kimi baxmayın siz ona əvəzlik testlərində. Əvvəlki cümlədəki ismi növbəti cümlədə yenidən təkrarlamamaq üçün istifadə olunan əvəzlikdir. Məsələn, deyirəm ki, bu kitab maraqlıdır. This book is interesting. Amma o kitab maraqlı deyil deyəndə that book demək yerinə deyirəm that one. Bookun yerini one işlədirəm. Isn't interesting. Ona görə siz one görəndə elə bilin ki, sayılə bilən tək isimdir. Ones da görəndə elə bilin ki, cam isimdir. İndi isim var deyə atırıq nəyi? Azırsın. Təkdədir deyə ol və azır atırıq. Çünki azırdan sonra tək gəlmir axı. Xəbərə də baxmaq olar. Voz, çünki təkdədir, iç götürmək olar. Ha, o da ola bilər. Amma əsas isim verəndə birinci ismə baxmaq. Bir saniyə uşaqlar. Sonra? Var ya məndə. Neçə? 53. Məndə 50 var. 50. Deməli, ofa görə atacağımı seçinə yoxdur. Ona görə direkt xəbərə baxırıq. Xəbər də təkdədir deyə cəmləri ataq. Hansılardır cəmlər? Some, buzz, ul.
Sam, was və old. Bəli, qaldı nə? 1-3. 1-3. Nə var? Bura. 53 var. Deməli, xəbər yenə birinci ismə baxırıq dedik. İsim birinci fucu isimdir. İsim yoxdur deyə müstəqil olmayan əvəzliklərimiz hansılar idi? Onlara təqdim. Evridən sonra isim gəlməlidir. Bir də eninim. Every, eninim. Xəbər təkdədir də, hə? Ona görə all, sama atmaq olar. Bəli, xəbər təkdədir deyə onunla da sama atırıq. Qalır nə olan? Enindən sonra isim gəlməlidir. Uşaqlar, burada ipucu da var bizə. Anywhere deyir. Cümlədə any, anywhere, anybody, anyone varsa, eni necə cümlələrdə işlənildi? İnkar və sənkar. Görsünüz, xəbər təsdiqdədir. Eyni gördüm sözü inkar olan cavabı götürməliyəm onda. İnkar da bir dənə nə olandı? Aydındı. Sonra? Sonra Ardat səhviniz? 58. 58 oldu, həmin 58. 58. Deməli, artikl gəlib. Nədən sonra artikl işlənmirdi? No-dan sonra. Sonra olmurdu. Bir də evdən sonra olmurdu. Evdən sonra isim gəlməliydi. Ümumiyyətlə uşaqlar. Biz keçən dedik ki, əvəzliklə isim yanaşı durmalıdır. Each girl, every girl, some girls, many girls, some, nə bilim, all girls. Əvəzliklə isim arasına əgər dedik ki, article girərsə, these, those, şar əvəzli girərsə, onda onları nə birləşdirməliydi? Of birləşdirməlidir. Some of the girls, each of the girls. Oflar olmalıdır. Evridən sonra ümumiyyətlə birbaşa isim gəlməlidir. Başqa heç nə gəlmir. Every friend. Bir nə qalır? Bir. The article-ına, bir də this olsa, ofsuz birləşə bilən sadəcə iki əvəzlik var idi istisna. Alınan. Olunan. Doğru. So. Aydındır. Bəli. Bir də 60. 60. Belə deyim də, müəllim, isimlə əvəzi arasında mütləq bir dənə şey olmalıdır ortada. Of, Z falan. Yox. Müəllim, bir də yiyəlik. Dura bilərik. Sadəcə ortada Z, Z, Zos varsa, yaxud da əvəzlikdən sonra başqa bir əvəzlik as, yudum gəlirsə, onda onlar birləşdirməlidir mütləq. Yanaşı durmur. Bəli. Yəni, əvəzliyinlə isim arasına da Z girə bilməz ilə artikl, yoxsa? Bəli ki, əvəzliyinlə isim arasına. Hə, əlbəttə. Yerlikdən sonra işlənənməz. My book, my the book deyəmirsən. 60. Nəyə baxıram yenə? İsmə baxıram. Yoxdur. Atıram nəyə? Müstəqil olmayanları. İsim tələb edən. Evri gedər, yə gedər. Yəni. Evri, eni və... Enidən də sonra mütləq isim gəlməlidir. Tam. Bəli, eni mütləq isim tələb edir. Mənim samdırsa yox. Necə? Tam da özündən sonra mütləq isim tələb eləyir. Müftədə yerində mütləq isim isim özür istəyirəm. Müftədə yerində müstəqil işlənə bilirsəm, amma belə bu şəkildə xəbərdən sonra artıq cümlə daxilində mütləq isim tələb edir amma. Samla enən uşaqlar bir dənə müstəqil işlənmə forması var. O da test sorudur. Məsəl üçün, indi burada necə yazıram? Məsələn, yazıram ki, uşaqlar, I want... I want to eat mən orange. Portağal yemək istəyirəm. Nöqtə. Sonra növbəti cümlədə deyir ki, please give me boşluq. Aha. Verir ki, some verir, any verir, no verir. Something verir, something ya da everything. İndi biz burada isim var, yoxdur deyə esamı eninin onu atmırıq. Necə edirik? Burada cavab something yox, some olacaq. Birincisi belə təhlil edirik də. Enin atırıq, çünki eni pozitiv cümlədə yox, negativdə olur da. Biz isim yoxdur deyə direkt something-i seçərik əslində. Amma burada cavab somedir. Niyə? Əgər əvvəlki cümlədə bizə hansısa bir isimdən bəhs edərsə əgər, biz onu xatırladarsa əgər, növbəti cümlədə samı müstəqil götürürük. Çünki samın tərcüməsi nədir? Biraz. Amma something nədir? Nəsə?
Deyir, mən portağal yemək istəyirəm. Mənə nəsə ver, yoxsa biraz portağal ver. Biraz portağal yenə deyirəm, biraz ver. Yəni, biraz portağaldan biraz ver. Başa düşdünüz məni. Nəsə desəm, ümumiyyətlə nəsə istəyirəm. Amma mən sırf istədiyim şey o portağaldır. Ona görə samı müstəqil götürürəm növbət cümlədə. Məsəl üçün o əşya olsaydı orincin yerinə, onu da Samsung götürmək olardı. Yox, ümumiyyətlə Samsung o halda götürərdim ki, bu əvvəlki cümləni bizə verməsin də, ya da orada isim xatırlatmasın bizə. Onda Samsung idi, hə. İndi və bura tutaq ki, inkarda olsaydı, misal üçün deyirəm, don't give desəydi, cavabda any ilə anything arasında qalacaqdıq da. Yəni, isim yoxdur deyə any-ni atmırıq. Burada yenə any-ni seçirik. Niyə? Çünki yenə sırf orange-dan bəhs edir. Mənə heç vermə, heç portağal vermə. Yəni, başa düşdünüz məni, nə zaman səmdən elimi səqil olur? Yəni, əvvəlcə xatırladırsa, o zaman elimi götürür. Bəli, əvvəlki cümlədə bizə hansı ismi xatırladırsa, sırf ondan bəhs edirsə, növbəti cümlə pozitiv cümlədirsə, sam, inkar cümlədirsə, elimi götürür, müstəqil. Belə testlər var özdə topluda, qarşınıza çıxacaq işlədikcə. Mən bunu başa saldım, bir dəqiqə bunu qutarmamış keçdim, gör, nəyi izah elədim. 60-a bir də baxaq. Deməli, isim yoxdur deyə dedik evrinin, enini və samatdıq. Qaldı A və B. But I don't know. But vardı ortada. Bak, but nə yaradırdı? Təzad. Ayrı-ayrı şeylərdən. Təzad yaradırdı deyə burada özü pozitivi götürməlisən də Samsung-ı. Ana mənə nəsə aldı, amma mən bilmirəm o nədir. Mən butla ayrılan cümlələrini də belə deyəcəm ki, bir tərəfi inkar, bir tərəfi təsdiq olmalıdır. Hə, çox hallarda elə olur, bəli. Amma bəzi hallarda ola bilər təsdiq inkar olmasın, amma fikirlər deyilməyə təsadə olsun. Aynen. Bəlim, ev tapşırıq verəcəksiniz. Ev tapşırıq ardım verəcəm. İndi gəlin dinləmiş deyək. Ev tapşırıq... Hə, mən çıxıram indi, çünki ona görə təəssüf iştirak edə bilməcəm. İndi qalmırsan. Xeyr, məlim, evi... Preparatla evi dəşməliyəm, radiator yeri açılmalıdır, qalmışam belə, vaxtım da yoxdur. Yaxşı, yaxşı get. Olur mənim. Oldu, sağ ol. Uşaqlar, indi gəlin dinləmək eləyək, sonra da bir əndə reading işləyək. Quiz, gələn dəfə quiz elətdirəcəm sizə, pronounla, hamı dərsə qoşular. Ya öz vaxtında keçəcəkdə, dərs 2-5-ci günlər saat 9-dan. Biz axılıncı dəfə hansı dinləməni işləmişdik? Deməli, axılınca hansı dinləməkdir uşaqla bizi, yadımdan çıxıb. İdman bölüydü deyəsən. Sumo wrestling. Ha? Amma asan bir şey idi. Thai boxing idi, yoxsa sumo idi? Sumo idi. Deməli, biz country music işləmişik, blues, jazz olub işləmişik. Orange. Gəlin, yaxşı. Mən bu dinləmə rekord kimi var sizdə. Səs kimi belə deyim. Rekord kimi? Yəni, əvvəlki dinləmələr? Bəli. Dərslərə izləsən, dərs müddətində onsuz olduğu kimi ekrana verim. Elə bir sən də dərs desən, ekrana baxacaqsan. Aç dərsləri orada el işdə. Burada uşaqlar, yazmışıq bunu. Baxın, görün. Yox, yazmamışıq. Hey, mənimə yazmamışıq. Tamam, onu da indi oxuyun, sonra səsləndirim. Orada yeni qoşulan kimsə varsa, baxın, ilk dəfə də dərslə iştirak edirsiniz. Qoyun bunları qırmızılayım şərtləri, bilin ki, ayrı-ayrı, hər sual ayrıdır. İlk 5 sual dinləmə olacaq imtihanda. Elə bil, bir də mətin testi ayrı, elə bil, mətin isə kimsə səsləndirir də. Məsələn, suallar da deyilən ardıcılıqlı olmayacaq. Yəni, birinci sual birinci cümlə ilə bağlı xeyir. Qarışıq da, yəni. Məsələn, birinci cümlədə the aynı var ona qaydı, arxasınca nə deyirsə, hansı deyirsə, onu yazasan. İkidə suala cavabdır. What do the only people look like? Look like nədir uşaqlar? Bənzəmək. Yəni, xarici görüşə nəyə bənziyirlər? In the 18th, aynı people's children. 8-cü illərdə aynı xalqının uşaqları. Ardınca onunla bağlı düzgün məlumatı yazasınız. Dörddə uşaqlar, except deyirsə nə istəyirdi? Except deyirsə nə istəyirdi işləmişsiniz? Səhvi istəyir. Məzmunu.
Səhvi deyirəm, hansı məlumatı mətində tapa bilməli, ya da səhvdir bu məlumat. Wrong da səhvdir. İndi yəni bu cümlələri diqqətlə oxuyun ki, bu cümlələri eşidəsiniz, onda rahat tapa biləsiniz. Başladı vaxtınız. Mən başa düşmədim. Orada ayino nədir ki? Kimdir? İnsan deməkdir. İnsanı nəzərdə tuturlar. Ayino xalqın adıdır. Məsələn, Ləzgi xalqı, Talış xalqı və belə bir şey. Xalqın adıdır Yaponiyada. Aydındır. Aha. Oxudu uşaqlar. Yoxsəlim. Bəli, müəllimə, qoşun istəyirsiniz. Müəllimə, sual 4-də mətnə ad verir, yoxsa necə? Yox, deyir ki, hansı məlumat səhvdir? Ya da hansı məlumat mətnində yoxdur? Deyir, all the following information can be found. Bütün məlumatlar tapıla bilər bu mətnində. Hansından başqa? Yəni, tapılmayanı verəsiz. Hə, oldu mənim, çox sağ olun. Bir de saniye istersen de paylaşayım. Başladı. Unit 6, Lesson 2. The Ainu of Japan. The Ainu live in northern Japan on the island of Hokkaido. They do not look like other Japanese people. They have round... Mən də öz-özümə danışıram, bir yaxdan. Özüm saxlatdım uşaqlar. Deyirəm ki, eşitdim kimisə səsi açıqdır, amma səslərini bağlasın. Dinləmədə heç kəs səsini açıq saxlamasın. Çünki çıq-çıq səslər gəlir, onda digərləri yaxşı eşitmir. Təzədən verirəm. Lesson 2. The Ainu of Japan. The Ainu live in northern Japan on the island of Hokkaido. They do not look like other Japanese people. They have round, dark brown eyes and wavy hair. Their skin is not dark, but light. The men have beards and mustaches. Where did these people come from? Did they come from Europe, across Russia, to Japan? Did they come from Indonesia? Are they completely different from all the other people in the world? Nobody knows the answers to these questions. The Ainu are hunters and farmers. They eat fish and grow rice and vegetables on their farms. The men hunt for brown bears in the forests. They eat the meat and sell the skins. The bear is also important in their religion. The Ainu people make their houses from a kind of grass
There is only one room inside. It has a dirt floor with an open fire in the middle. Their religion tells them that the house must have one window on the east side. The Ainu were on Hokkaido 7,000 years ago. In the 1800s, many Japanese people moved north to Hokkaido. They brought new diseases to Ainu villages, and many people died. The Ainu people also lost much of their farming and hunting land. Their children had to attend Japanese schools and speak only Japanese. Over time, the Ainu people began to forget their traditions and language. In the 1990s, the Ainu demanded their rights. In response, the Japanese government made a new law. Now, the government has to promote Ainu culture and traditions. The people can listen to Ainu language lessons on the radio and read a newspaper in the Ainu language. They can also take classes to learn Ainu traditions. Today, there are less than a few hundred thousand Ainu people left. Will their language and traditions continue? There is a better chance now that they will. Şimdi bir dakika bakın, sonra yeniden seslendireyim. Seslendiririm yine. Unit 6, Lesson 2. The Ainu of Japan. The Ainu live in northern Japan on the island of Hokkaido. They do not look like other Japanese people. They have round, dark brown eyes and wavy hair. Their skin is not dark, but light. The men have beards and mustaches. Where did these people come from? Did they come from Europe, across Russia, to Japan? Did they come from Indonesia? Are they completely different from all the other people in the world? Nobody knows the answers to these questions. The Ainu are hunters and farmers. They eat fish and grow rice and vegetables on their farms. The men hunt for brown bears in the forests. They eat the meat and sell the skins. The bear is also important in their religion. The Ainu people make their houses from a kind of grass. There is only one room inside. It has a dirt floor with an open fire in the middle. Their religion tells them that the house must have one window on the east side. The Ainu were on Hokkaido 7,000 years ago. In the 1800s, many Japanese people moved north to Hokkaido. They brought new diseases to Ainu villages, and many people died. The Ainu people also lost much of their farming and hunting land. Their children had to attend Japanese schools and speak only Japanese. Over time, the Ainu people began to forget their traditions and language. In the 1990s, the Ainu demanded their rights. In response, the Japanese government made a new law. Now, the government has to promote Ainu culture and traditions. The people can listen to Ainu language lessons on the radio and read a newspaper in the Ainu language.
they can also take classes to learn Ainu traditions. Today, there are less than a few hundred thousand Ainu people left. Will their language and traditions continue? There is a better chance now that they will. Yəqin ki, cavabları hələ yazmayanlar və bir 1 dəqiqəyə yaxın deyəcəm cavabları. Yazdı ama. Bəli. Bəli. Deyirəm cavablarında. Deməli. 1D, 2B, 3A, 4C, 5 Y variantı. İki sınıfın çıxdı. Məlumə 4C. 4C, 5Y. Sualı olan var. Bəli. Məlumə 5 də elə bir o cümləni demişdi axı. Yeni. A few hundred thousand left today. Bir dəqiqə. 5-də səhvis deyir. Yox, burada more demir. Less than. Bir dəqiqə bax. Ən sonuncu cümlədə deyir. Ayda. Than deyir. There are less than a few hundred thousand. Aynı people azdır. Ona görə o səhv variantdır. Mən birə baxaq. Bir. Were on Hokkaido. The Ainu were on Hokkaido 7,000 years ago. 7000 əvvəl Hokkaido-da olublar. Deməli 7000-dir. Sonra biri 4 məlumə. İkinciyə də baxaq. İkincidə what do the Ainu people look like? Xarici görünüşə nəyə bənzəyir? Yəni xarici görünüşlərini soruşur. Dark deyib axı orada dark görünür. Kim? They have round dark brown eyes. Yumru, tünd qəhvə gözləri, wavy hair, dalğalı saçları var. Their skin is not dark but light. Tünd deyil, açıq rənglidir dəriləri. Amma burada deyir ki, əksinə deyir. Not light but dark deyir, deyirsən. Hə? Yox, Seyda Bisan necə deyir? Tünddür, açıq yox. Amma orada deyir, their skin is not dark but light deyir. Burada əksinə başa düşdüm mü? Burada adı deyir, only beards, only beards yox. Beards and mustache, saqqalları və bığları olur. D-də blue eyes yox, dark brown eyes deyir. Y-də də dark skin yox, light skin olmalıdır. Ona görə səhvdir. Aydındır. Belə sonra? Bir də 4 müəllimə. 4-də except səhv istəyir. Orada deyir, xəstəliklər gətiriblər, orada names of diseases, xəstəliklərin adları. Kənddə yayılan xəstəlik adları. Orada xəstəlik adı çəkirmi heç? O barədə heç danışmır. Burada disease tapsaq, göstərəcəm ki, orada yəni xəstəlik adı çəkmir. Ay da mən də getdi gözümə, tapa bilmirəm disease. Görürsünüz disease-i. Mənim 1800-ün altındadır orada mən gördüm disease. Bir dənə baxaq. Da burada yazıb they brought the new disease to a new village. Getdim. They brought the new disease to any village and many people died. Çoxlu xəstəliklər gətirdilər, yeni xəstəliklər. Çox insanlar öldü. Amma görsün, ardınca demir ki, hansı xəstəliklər. Adlarını çəkmir. Ona görə səhvdir. Bu barədə danışır. Müəllimə. Bəli. İmtahanda icazə verirlər ki, iki dəfə test açıb baxmağa.
suallara. Hadi hel olur da. Birinci deyirlər ki, bir-iki dəqiqə gətiririk. Səsləndirməni açın, oxuyun. Siz baxana qədər gətirirlər, heç nə. Qulağı asırsa, sonra iki dəqiqə sizə vaxt verirlər ki, testə baxın. İki dəqiqə, zordur, iki dəqiqə olacaq. Doğrudan. Elə bilirəm, mən elə bilirdim ki, icazə vermirlər baxmağa. Yox, onda bir şey yok. Mən yadıma çıxar qulağı sana sonra. Adam məlumatları onu durax onda. Ha, yenə yaxşıdır ki, qoyurlar baxın. Nəyə müəllimə baxmağa qoyurlar? Dinləməyə, bəli. Müəllimə, əgər məsələn, elə yer ola bilər ki, deyər ki, yox, elə bir dəfə. Yəni, tələb eləyə bilərik ikincinə. Əlbəttə ki, heç vaxt elə şey eləyəməzlər axı. Oyunun... Elə bir qanun yoxdur da, yəni elə bir şey yoxdur. Yox, yox, iki dəfə səsləndirəcəklər uşaqlarım 100%-dir. Elə bir şey eləməzlər. Eləsələr belə inanmıram eləsinlər. Haqqınızı tələb eləmək təbii ki var. Belə, reading işləyib bir dənə də uşaqlar, mətn testi. Bəli, işləyirlər. Müəllimə, yazılı olan mətni yəqin işləmək bundan daha asandır olar. Əlbəttə ki, gözünüzün qabağındadır. Amma məncə dinləmə daha rahat, nəinki yazılı. Məncə də yazılıda çətin sözlər ola bilir, tapa bilməyə bilərsən. Burada yenə nəsə çıxdaş eləmək olur. Müəllimə, hər hansı bir imtihana gedəndə nəsə suallar işlənmiş suallar olur da, hardansa qabağımıza çıxan suallar olur. Burada da mən mətnləri heç vaxt işləyə bilmirəm. Yenə gözümün qabağında olanda işləyə bilərəm. Vapşı qulaq asanda heç nə yaza bilmirəm də. Ola bilər ki, mətnlər eyni mətn düşmüş olsun. Mən mətnlərə baxım gedim imtihana. Yoxsa təzə mətn olur 100%. Uşaqlar, mətnlə dinləməni heç kəs deyəməz ki, bu düşəcək. Onların heç kəs qarantisini verə bilməz. Nə istəsələr salırlar. Yəni, mən sizi praktik kimi alışırsınız da dinləməyə. Amma deyə bilmərik ki, bu düşəcək. Yəni, heç vaxt təkrar mətn salmırlar, hə? Mətni təkrar salırlar qəbul testlərini. Uşaqlar, doğrudan qəbul testləri var. Məsələn, inşallah fevralarda işləyəcəkdir. Məsələn, keçən il birinci turunda düşən qəbul mətni 3-3 dəfə idi düşürdü. Hə, yəni elə təkrar verirlər də. Çünki mən gözümün qabağında olmayanda nə isə başa düşə bilmirəm. Adi testi belə oxuyanda gərək gözümlə görüm, elə çatsın mənə. Yəni, mətnləri baxıb getsəm, yəni təkrar düşə bilər. Düşə bilərəm. Amma onu da yenə ola bilərsən. Məsələn, ikinci turda təkrar salmamışlar. Uşaqlar, ekranı vermişəm başlayın. Qrupa da mətni atıram. Yəni, suallarını. Özünüz yəni yuxarı aşağı eləyib baxa bilərsiniz. Göndərirəm, yazın. 10 dəqiqə vaxtımız var. 10 dəqiqə yoxlayırıq. Sizdən sonra da mənim dərsim var. Bütün 5-ci gün dərsini olsun bugünə salmışam. Online dərsdə. Tez yazın 10 dəqiqəyə sonra yoxlayaq. Göndərdim qrupa. Başlayın yazmağa. Mətn testi heç də gözünüzün qabağındadır. Uzağa bir dəqiqə məlumat verim ki, yəni nə ola bilər. Bu cümlələr uşaqlar hamısı mətndə var. Hər birində nəsə səhvlik var da. Düzgün istəyir. Deməli, hər birində nəsə səhvlik var. Tutaq ki, burada shouldn't leave deyir. Orada deyə bilər ki, should leave. Gərək tərk etsinlər. Misal üçün. İkidə incorrect səhv istəyir. Teenagers. Teenagers ilə bağlı səhvi. Run out feelingin. Closest meaning. Close meaning deyirsə sinonimini istəyir. Opposite meaning desə antonimini istəyir. Dörddə isə service sözünün definitionı, yəni açıqlamasını istəyir. Definition 100% düşəcək sizə. Beşdə də hansı suala has no answer, cavab yoxdur. Bu cümlələr elə olduğu kimi mətndə var. Hansı yoxdursa deməli o səhvdir. Belə, başlayın yazmağa. Mən buradayım, nəsə istəsə soruşursunuz.
Uşaqlar, necədir vəziyyəti yazdınız? Bəyəndən lazım. Kimlər qutarıb polis açsın bir dənə qrupa. 7 nəfər qalıb qrupda. 6 nəfər. Propül sattınız. Beynim yandı emeldim. Sümeler aktarmadım. Yox, bilmiyorum bu dekemeli. Yox, gəlin, mənim dərsim başlayır. 10 dəqiqə dözdü, 11 dəqiqə keçdi. Mənim istəyirsiniz yoxlayaq hocam, siz də dərsə qoşulacaqsınız. Hə də, onsa qutaranlar çox dedi. Kim qutarmayıb? Qutarmayan kimdir? Heç kəs. Mən. Neçəsi qalıb səndə? Düzgün cavabları ekrana verirəm uşaqlar. Bir C, iki B, üç A, dört B, beş D. Bir dənə düz. İlk dəfə üçün yaxşıdır. Kimdə hamısı düz oldu? Deməli uşaqlar, birinci buradakı sözlər run out nə deməkdir? Kim bilir? Mənim run out çölə qaçmaq mənasında da çıxır. Sonra pul çıxartmaq mənasında da. Mən orada qalmadım. Burada bitmək mənasında gedir ki, pulu bitir ki. Uşaqlar, mətni işləyəndə Google-a baxmayın. Onda nə mənası olur ki? Baxmayın Google-a. Run out tükənmək, bitmək deməkdir. Hə, orada cümlədə mənasına uyğun tapdım mən ki, bitib ki, geri qayıdır. Collect nədir bəs? Üçdə collect. Toplamaq. Hə, toplamaqdır. Üzrəkdə double burger. Double. Qoşa, qoşalaşmaq. Lose. Mənim üçdə survey araşdır. Hə, çox. Deyirəm, deyirəm hamısını. Lose nədir? Lose. İtirmək. İtirmək. Mən onu götürmüşdüm. Lose həm itmək, itirməkdə, həm uduzmaq mənası da var. Bunu da yadda saxlayın. Qeyd, həmişə readingdə belə bu sözləri, definition falan, onları qeyd edin. Loan isə, loan nədir? Borc, istiqraz. Borc, istiqraz. Kredit kimi də. Kredit, istiqraz. Survey, sorğu deməkdir. Sorğu, anket. Bu özdə bu definisionla əzbər kimi yadda saxlayarsınız. Survey qəbula da düşmüşdü definisiona. Qəbulda da belə sual olmuşdu. İndi 3-4-dən başqa digərlərində səhv edən var. Mən birə baxaq da bir dənə zəhmət. Mənim 1-2-4-5. Ada. Bizdən düzgün istəyir. Bu ada səhv odur ki, ümumiyyətlə belə bir cümlə danıb demir axı ki. Hə, belə cümlə yoxdur. İnsanlar düşünür ki, yeni yetmələr iş tapana dək, tapmayana dək evi tərk etməsinlər. Yəni, yaşlı insanlar düşüncəsindən danışmır. Burada sadəcə yeni yetmələrdən soruq anket götürürlər ki, sizcə neçə yaşında evi tərk etməlisiniz? Sırf yeni yetmələrin özləri haqqında düşüncələri. Ona görə az səhvdir, mətində yoxdur belə bir cümlə. B-də. More than half percent of teenagers thought 16. They, when they are 16. O cümləni tapıram, sonun altı olan budur. Orada burada deyir ki, half percent nədir? Yarı faizindən çoxu, yəni 50 faizindən çoxu düşünür ki, 16 yaşında onları tərk etməyə icazə versinlər. Amma burada 49 faizi deyir, deyəsən, bir dəqiqə. 49. Bu hissəsidir. 49% of. 49. Düşünür. Ona görə səhvdir. Dedi 23%, 23 faizi. Burada 23 faizi düşünür ki, 18 yaşında tərk etsin. Sonluqda 18-dir, amma burada they were 16 deyir, 16 yaşında. Ona görə səhvdir. Y variantı da bütün yeni yetmələr deyil. Teenagers. Bir many teenagers, bir çoxlar, amma hamısını demir. Baxın, burada bu hissəsidir. Many teenagers leave to go and study. Bir çoxları tərk edirlər və oxumağa gedirlər. Amma burada all yazıb, hamısı səhvdir. Baxın, C variantı mətnin birinci cümləsidir. Sadəcə qısaldıb yazıb. Birinci cümlədə nə deyir? They thought that and dreamed about living home, but the reality can often be much harder than they imagined. Düşünürlər ki,
evi tərk etmək barəsində xəyal qururlar, düşünürlər, amma reallıq onların düşündükləri qədər çətin harder, çətin ola bilər. Çətindir deyirdim, amma da asan deyil. Hə, şeydə də yazır ki, asan deyil. It's not so easy. So easy. Aydın, notu görməmişəm. Sonra iki dediniz. İki də incorrect, səhv istəyir. B-də səhv odur ki, onlar evə qayıdılar when they collect enough money. Pul toplayanda yox, pulları tükənəndə. Bax, bu istədi. Returning home when their money run out. Pulları tükənəndə qayıdırlar. Ona görə ses səhvdir. Aydındır. Beşdə isə hansı suala cavab yoxdur? Who supports the idea of leaving home at the age of 70? Onların evi tərk etmək fikrini kim dəstəkləyir? Belə bir şey ümumiyyətlə yoxdur. A variantının cavabı. Hansı məqsədlərə görə evi tərk edirlər? What purpose? Oxumaq üçün, işləmək üçün. İş tapmaq üçün. Bəli. Go and study or try to look for a job in different town or city. Məqsədi yazıb. B-də. Why do some teenagers return home? Niyə evə qayıdırlar? When their money run out. Pulları tükənəndə verib. C-də. What attraction teenagers in London? Nə cəlb edirlər? O da var idi axırıncıda. Şey, gecə həyatı vardı, işıqlı o vardı. By the bright lights, the night light verib. Y-də də. Is it harder to leave home than it's imagined? Cümlətinin o da var idi. Mətnin birinci cümləsi var. Düşündükləri qədər daha çətindir evi tərk etmək. Bəli, yazıb ki, is it harder? Belə bu qədər uşaqlar. Aydın oldu mətnin testi. Mən bir söz soruşa bilərəm. Bu mətni başdan axıra qədər biz oxuyub sonra suallaşırıq. Sualların içindən tapmaq olar mı? Mətni ümumi göz gəlsinin, tam diqqətlə oxusanız çox vaxtınız gedəcək. Çalışın o suallardakı cümlələri mətndə axtarın. Aydın sağ olun. Sağ olun, müəllimə. Sağ olun. Sağ olun. Sağ olun.